Neftçalanın içindən olan bir millət vəkilinə ehtiyacı var. Onun problemlərini bilən, onun kəndlərini ayaqla qarış-qarış gəzən, vətəndaşlarla bir-bir söhbət edən millət vəkilinə ehtiyacı var. Ona görə də Vəfan Ağıyeva 70 saylı Neftçilər rayonu seçki dairəsindən deputatlığa namizəddir. O deyir ki, namizədlik verməyi əvvəldən düşünürdü. Ancaq seçkinin elan olunmasından sonra vaxtın azlığı ona çətinlik yaradıb. İmza toplama mərhələsində özü tək-tək evləri gəzən Vəfan Ağıyeva seçki kampaniyası dövründə də bunu davam etdirir. Kəndlərə gedir, seçicilərlə görüşür. Mən başqa ölkədəydim, orada qərar verildi ki, bəs erkən seçkilər olacaq, parlament seçkiləri. Mən ayın 13-ü gəldim, 14-ü. 14-ü gəldim və bir həftə ərzində imzaları yığdım, amma ona qədər belə tərəddüd edirdim. Yığa bilərəmmi, yığa bilmərəmmi, bəlkə iş adamları imza verməyəcək və s. Amma imza toplayanda da biz evi gəzdik. Yəni, özümüz gedirdik imza toplamağa, orada adamlar təcrübələndi ki, namizəd öz gəlbi imza toplamağa, bir-birinə deyirdilər. Ona görə və maraqlı idi onlara. Müstəqil namizəd kimi Nağıyeva ona birbaşa olaraq hansısa təzyiq edilmədiyini, amma ayrı seçkiliklə qarşılaşdığını bildirir. O, həm də kampaniya dövründə qarşılaşdığı pozuntuları tez-tez öz sosial şəbəkə hesablarında paylaşaraq qarşısını almağa çalışır. Bu müddətdə dəfələrlə təyin edilməyən yerlərdə asılan namizəd posterlərini çıxartdırmağa nail olub. Digər namizədlər 2 gün içində cavab verirlər, 3 gün içində cavab verirlər, amma Vəfaya 7-ci gün xəbər verilir ki, bəs siz qeydiyyata alınmısınız. Bu da ayrı seçkilikdən irəli gəlir, çünki orada müstəqil namizəd yoxdur. Ya hamısı tapşırılıb, real namizədlər deyil. Onları seçki maraqlandırmır, sadəcə olaraq seçkiyə qatılıblar ki, çoxlu namizəd alternativlər görsün və bu seçki demokratik görsənsin. Onun seçki kampaniyası müddətində ən böyük çətinliklərindən biri də maddi məsələlərdir. Və sən hər gün 20 neçə gün ərzində və sən hər gün insanlarla görüşməlisən, bu kəndə getməlisən o kəndə. Buna nəqliyyat lazımdır, buna kifayət belə çox yaşlı bir büdcə lazımdır. Amma hər büdcəmiz olmasa da belə bir söz varsa ürəyimiz gəlir. Gedirik, yəni gəzirik adamlarla, tək-tək görüşürük. Gedə bilməyəndə Neftçalaya düşürəm küçələrdə. Hər kəs deyir ki, təyin olunan bir namizəd var. O namizədin imkanları çox böyükdür. Bütün resurslar həm dövlət orqanları tərəfindən dəstək görür, həm özünün çox böyük resursu var. Əlbəttə ki, bu resursun daha da gəldiyini biz bilirik. Yəni, yəqin ki, dövlətin büdcəsindən korrupsiyalaşmış məmurlardır hamısı. Orada deputat da olsa, saxta deputatlardır. Yəni, ona görə də böyük fərq var arada, yəni həm büdcə baxımından, qeyd-bərabər bir rəqabətin içindəyik biz. Kampaniya gedir, amma icra hakimiyyəti kimlərəsə zəng vurur, deyir ki, məsəl üçün, filan namizəd o kəndə gələcək, filan məktəb bu qədər adamını gətir, filan nə bilim dövlət qurumu, sən bu qədər adamını gətir, bu insanlar da bunu bizə deyirlər. Deyirlər ki, iş vaxtı işi kəsdilər, yarıqçıq qoydular, bizi götürüb aparırlar namizədin görüşünə. Görüşlər zamanı sakinlər ona öz problemlərindən danışır, əvvəlki deputatların fəaliyyətsizliyindən şikayətlənirlər. O deyir ki, bəzən rayon yerində qadın namizəd olması da insanlara qəribə gəlir. Qadın olduğun üçün də həm də seçkiyə qatılmısan və sən real mübarizə aparırsa, adamların içindəsən, bu həm də çox çətindir. Məsəl üçün, biz gedib seçicilərlə görüşəndə bəziləri deyir ki, Neftçalan kişi namizədi yoxdur, biz sizə səs verməyik, siz qadınsınız. O düşünür ki, insanlar arasında mütləq seçki vərdişi olmalıdır. Kampaniya dövründə əhali arasında seçkiyə marağın olduğunu müşahidə edən Vəfan Ağıyeva insanlardan gözlədiyindən daha çox müsbət geri dönüş alıb. Mən belə gözləmirdim və bu mənim üçün çox pozitiv bir geri dönüş oldu insanlardan ki, həm elə bilirdim ki, cəmiyyə çox apolitikdir, onlar hər şeyi bilirlər, onlar heç də apolitik deyirlər. Mən elə bilirdim ki, ümumiyyətlə bizim Neftçala rayonu çox apolitikdir, amma elə deyilmiş. Bu çox sevindiricidir. Vəfan Ağıyeva 2019-cu ildə keçirilən bələdiyyə seçkilərində Xol Qaraqaşlı bələdiyyəsinin üzvlərindən biri seçilmişdi. Onun bələdiyyədə olan qanun pozuntuları, torpaqların bələdiyyə tərəfindən qanunsuz olaraq satılması məsələlərini ictimailəşdirməsindən sonra bələdiyyə sədri istefa vermişdi.
Vəfan Ağıyeva bələdiyyə üzvü kimi imkanlarının çox məhdud olduğunu, deputat seçilərək daha çox iş görmək istədiyini deyir. İnsanları seçkiyə qataraq səslərinin qorunmasında ona kömək etməyə çağırır. Heç əlimizdən necə deyilir, heç nə gəlmir, nə isə dəyişməyə, az ya da çox. Amma hər bir halda buna cəhd eləmək çox yaxşıdır. Yəni, cəhd etməsə biz bunu heç vaxt bilməyəcəyik ki, bəlkə biz dəyişə bilərdik bunu.